qazın qiyməti qətiyyən heç nə deyil. Kifayət qədər bizdə qazın qiyməti yüksəkdir. Bunu biz digər o neft ölkələrində müqayisə edəsək, bir qədər bu söz gülməli, biraz da komik səslənmiş olar. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şaməmin sizinləyəm. Konağım isə iqtisadçı Elçin Qurbanovdur. Elçin bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm. Elçin bəy, Rusiyanın Ukraynaya hücumu artıq 4-cü aya keçib. Müharibə dünya iqtisadiyyatına sizcə ümumiyyətlə də region ölkələrinə nə dərəcədə zərbə vurur? Bəlkə Azərbaycanın üzərində dayanaq. Çünki dünya ölkələrlə bağlı bəndə statistika yoxdur, onu araşdırmamışam. İstərdim ki, bunu Azərbaycanla əlaqələndirək. İlk növbədə qeyd edelim ki, Azərbaycan və Ukrayna Respublikası arasında 2021-ci ilə hələ iqtisadi dövriyə, yəni ki, ticarət dövriyəsi 922 milyon dollar həcmində olub hələ 2021-ci ildə. Bunun deməli 477 milyon dollar həcmində ixal məhsulları təşkil edir. Bunun da əsas hissəsi məlum olduğu kimi tütün, hansı ki bugün tütün məhsullarıdır, hazır, hansı ki istehlak üçün hazır vəziyyətdir, yəni çəkməli tütün kimi nəzərdə tutulur. Bunu da siz artıq mağazalarda görürsünüz, tütün məhsullarının, siqaretlərin satışında bəzi defisit mallarına da rastlaşırsınız, onların qiymətlərində artımına da rastlaşırsınız. Bu təxminən 63 milyon dollar həcmində tütün məhsullarının ixal edir. Digər ən çox ixal elədiyimiz, Ukraynadan ixal elədiyimiz məhsul isə deməli ət məhsulları olubdur. Ət məhsullarında da yəqin ki, qismən bağlaşmanı siz hiss edibsiniz. Bu da təxminən deməli 42 deməli 42 milyondan biraz yuxarı deməli dollar həcmində təşkil edibdi. Haradasa 25 min tona yaxın, yəni ki Ukraynadan Azərbaycana ət məhsulları ixal olunurdu. Daha sonradan isə gəlir polad, prokat məhsulları. Bu yəqin ki ən məşhur tikinti sahəsində ən məşhur, ən belə deyək, keyfiyyətli məhsullardan biri sayılan Ukrayna armaturları, yəqin eşidibsiniz xəbərinizlər. Onlar demək olar ki, daha yoxdur, hal-hazırda onların ixalı dayanır. Ona görə də bu sahələrdə geriləmələr var. İkinci bir tərəf bambıqdır, sonra qarışıq məhsullardır, kağızdır və s. Ümumilikdə 470-477 milyon dollar həcmindədir. Əlbəttə ki, bu xüsusi bir, belə deyək, böyük bir potensial təşkil eləməsə də bu bazar segmentlərində kifayət qədər, yəni ki, təsir edici həcmə malikdir. O ki, qaldı Rusiyaya. Rusiya ilə bizim Azərbaycan Respublikasının arasında mən biraz əlavə olaraq qeyd edeyim ki, ümumiyyətlə Azərbaycanın xarici ticarət dövriyyəsi 26.6 milyard dollar həcmində olubdur. Bunun yalnız və yalnız 4%, 4.1% Rusiya ilə əlaqəlidir. Yəni bu çox geniş, böyük, iri həcmində deyil. Burada Rusiya ilə demək olar ki, bizim hal-hazırda ticarət əlaqələrimizdə xüsusi geriləmələr yoxdur. Baxmayaraq, humanitar sahələrdə müəyyən məhdudiyyətlər var, amma bu ticarət dövriyyəsindən bağlı əməliyyatlarda hər hansı məhdudiyyətlər yoxdur. Bank sektoru çıxmaq şərti ilə, yəni istisna edilmək şərti ilə bəzi bir sıra banklarda Rusiya ilə bağlı əməliyyatlar, yəni Rus rublunla bağlı, eyni zamanda Rusiya ilə bağlı SWIFT ləğv edildi. Ondan sonra yəni bu problemlər yaşanır və bir sıra banklar istisna edilməklə, yəni ki, ticarət əməliyyatlarında heç bir xüsusi geriləmələr yoxdur. Burada bir balaca bir məsələni, yəni kiçik bir məsələni diqqətinizə çatdırım. Yəqin ki, Rus rublunun əvvəlki dövrlərdə çox ciddi yəni devalvasiyası və bu son dövrdə isə rublun dollar qarşısında möhkəmlənməsi hadisəsi baş verdi. Bilmirəm, indi siz onu izlədiniz, izləmədiniz. Buna görə də bizim ixalçı sahibkarlıq subyektləri ki var, onların deməli konvertasiya əməliyyatlarında əlavə əməliyyat xərcləri yarandı. Buna görə də elə bil ki, belə deyək, daha açıq izah etsək,
demeli ki yani yeniden Rusya'dan, xüsusilə də belə deyim, meşə təsərrüfatı malları, tikinti məhsullarının idxalında deməli idxalla bağlı əməliyyatlarda. Çünki digər məhsullara məhdudiyyətlər qoyulubdu, yəqin ki xəbəriniz var. Qiymət artımı konvertasiya ilə bağlı oldu. Çünki aldılar, baha satdılar. Daha doğrusu dollar yəni ki konvertasiyasında bir qədər baha qiymətə aldıqları üçün əlavə əməliyyat xərcləri yaranmışdı. Bununla bağlı bizdə yəni ki Rusiyadan idxal olunan xüsusi tikintiləri, tikinti malları qiymətlərində artım müşahidə olundu. Yetim Bey, başka bir meseleye toxunmak isterdim. Bilirsiniz ki, bu günlerde Azerbaycan'da yeni binalardan mənzil alan şəxslere ədəviyyə geri qaytarılacak. Ancak bu MTK'lara ödəniş nağdsız şekilde olacak. Bu ədəviyyənin geri qaytarılması vətəndaşlar için müsbət bir haldır. Bunun başka hansı daha müsbət əhəmiyyəti var? Şamam əlim, qeyd eləmək istəyirəm ki, mənzil tikintisi sahəsində ədəviyyənin geri qaytarılması məsələləri 2020-ci ildən ortaya qoyulubdu. İndi bəlli oldu ki, ölkə başçısı artıq bununla bağlı, bu məsələ ilə bağlı deməli, ayrıca sərəncamı verdi. Əlbəttə, əlavə qeyd eləmək lazımdır ki, ədəbə geri al layihəsi çərçivəsində aparılan bütün görülən bütün işlər ölkədə ticarət dövriyyəsinin, iqtisadi əməliyyatların şəffaflığına, uçot göstəricilərinin dəqiqləşdirilməsinə, eyni zamanda kölgə iqtisadiyyatının aradan qaldırılmasına kifayət qədər müsbət töhfələr verildi. Təkcə mənzil sahəsi deyil, digər sahələrdə də ədəbə ilə bağlı ədəbə geri al çərçivəsində əlavə tədbirlər görüldü. Məsələn, aksizli malların satışında ədəbi geri al layihəsi çərçivəsində əməliyyatlar dayandırılıbdır. Orada müxtəlif əlbəttə ki, argumentlərlə hesab olunur. Xüsusilə də tütün, alkoqollu içkilərin satışından bağlı deməli, ədəbiyyənin geri alınması məsələsi dayandırılıbdır. Eyni zamanda avtomobil vasitələrinin satışında da bu məsələ nəzərə alınıbdır. Amma tibbi xidmətlər sahəsində fəaliyyət göstərən sahibkarlıq subyekti ilə hesablaşmalara dair ədəbi geri al layihəsi demək olar ki, deyəcəm, yəni artıq tətbiq olunur. Bu da müvafiq olaraq, yəni öz növbəsində insanların, istehlakçıların həm maraqlarını, həm də ki, uçot siyasətinin o cümlədən şəffaflığın, hesabatlılığın təmin edilməsinin stimullaşdırılması kimi çox böyük və əhəmiyyətli layihədir. Mənzil sahəsində isə bir qədər ona düzəliş edək. Yəni ki, mənzil tikintisi deyil, mənzil tikintisi və satışını həyata keçirən sahibkarlıq subyektinə hesablaşmalara aiddir. Çünki bir sıra tikinti sahələri, podrasi təşkilatları da onlar mənzillərin satışından məşğul olurlar. Yəni orada ona görə də ədəbi geri al layihəsi çərçivəsində hər hansı məsələlər tətbiq oluna bilməz. Digər tərəfdən isə əlavə olaraq onu da diqqətinizi çatdırmaq istəyirəm ki, əlavə deməli növbəti deməli mənzil satışı ikinci deməli əməliyyat yəni ki əlavə məqsədləri üçün bu layihə çərçivəsində yəni ki nəzərə alınmayacaq, alınmır da olsun. Bu yalnız və yalnız digər tərəfdən də onu da əlavə etmək istəyirəm ki, yalnız və yalnız ədəbi məqsədləri üçün qeydiyyatda durmuş və qeydiyyatda olan ədəbi ödəyicilərlə münasibətlərdə bu layihə yəni ki, keçərlidir və tətbiq dairəsinə aiddir. Elçin Bey, bu MTK-ların hansı ki bu ədəbi ödəyiciləridir, onlardan alıcılara ədəbinin geri qaytarılması mənzil bazarında qiymət artımına gətirib çıxara bilərmi? Çünki bəzi MTK-lar var ki, vergidən yayınmaq üçün 100 minə satdıqları mənzilə görə alıcıya iki araş verib, birində 100 min qeyd olunur, digərində isə 50 min. Eyni zamanda müqavilədə də 50 min qeyd olunur ki, vergidən yayınmaq üçün 50 min göstərilsin. Yəni bu halı nəzərə alıb deyirəm. Yox, bu köhnə əməliyyatlarda olubdur. Belə son dövrdə yəni ki bu dediyiniz şəkildə yəni
qeyd elədiyiniz formada qətiyyən əməliyyatlar aparıla bilməz. Yəni, vergidən yayınma hallarına o şəkildə yol verilmir. Qiymətlər artıq bəllidir. Yəni, bilmirəmdir, əvvəl bilirdiniz, sadələşmiş vergi tutma forması tətbiq olunur mənzil tikinti sahəsində. Yəni, bu da konkret olaraq mənzil tikintisinin layihədə nəzərdə tutulmuş sahəsində bağlı hesablamalar nəzərdə tutulurdu. Yəni orada hansısa kənarlaşmalara çıxma, hansısa yayınmalara yol vermək demək olar ki, mümkünsüz idi. Burada da heç bir kənarlaşmalara yol verilməyəcək. Digər tərəfdən də artıq bu ədəbi geri al layihəsi istehlakçıların birbaşa maraqlarıyla uzlaşdırılıb. Ona görə də bütün mənzil alıcıları, bütün mənzil alıcıları bu işdə maraqlıdırlar. Nəinki mənzil alıcıları, bir qədər əvvəl dedim axı, yəni bu layihə demək olar ki, ölkədə şəffaflığa, maliyyə şəffaflığına çox ciddi təkan verir. O cümlədə bu sahədə də verəcək. Mən biraz əvvəl, daha doğrusu keçən il İqtisadiyyat Nazirinin müavininin Sevinç xanımın çıxışına qulaq asmışdım, çıxışına baxmışdım. Orada da bu layihə çərçivəsində şəffaflıqla bağlı çox ciddi məsələlərə toxundu. O cümlədən də burada qeyd olundu ki, deməli, iqtisadi, daha doğrusu satış dövriyyəsində 1,8% artım müşahidə olunurdu. İnsanlar, vətəndaşlar, alıcılar öz hesablaşmalarına dair nəzarət kassa aparatlarından, deməli, onlayn nəzarət kassa aparatlarından xüsusi çeklərini tələb edirlər və tələb edikləri təqdirdə o həmin o dövriyyəni artıq yayındırmaq mümkün deyil. Bu, eyni zamanda da mənzil tikintisi və satışı sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərində uçot siyasətinin təkmilləşdirilməsində şərait yaradacaq. Yəni, bir mənzilin 5 adama satılmasının da qarşısını alacaq. Mən onu belə deməzdim, o ayrıca uçurdu. O ayrıca uçurdu. Bir mənzilin və yaxud da bir ərazinin, qeyri yaşayış ərazisinin bir neçə nəfərə satılması məsələləri, yəni orada vergi tutma məqsədləri üçün o uçurdu getmir. Yəni, o uçurdu tamam başqadır. Bu artıq yerli icra hakimiyyəti organlarından bağlanan müqavilələr, iki tərəfli, üç tərəfli müqavilələr əsasında tənzimlənir. Yəni, bu məsələyə o qədər təsir göstərilməz. Yeçin bəy, yenidən Rusiya-Ukrayna arasında gedən müharibəyə diqqət etmənizi istərdim. Bu, bilirsiniz ki, müharibə ilə əlaqədar qərb ölkələri Rusiya 10 mindən çox sanksiya tətbiq edib. Sizcə dünya iqtisadiyyatı, eləcə də region ölkələri bu müharibədən ziyan çəkdiyi halda dünya liderləri bu müharibənin dayanması qərarı ala bilərlərmi ki, dünya iqtisadiyyatı çox böyük zərbə görməsin? Mən belə hesab edirəm. Çünki bu biraz da siyasi məsələdir. Biraz haşiyə çıxacaq siyasi məsələlərə görə. Mən qeyd etmək istəyirəm ki, yəqin son dirəniş göstərmək istəyirəm Macaristandan xəbəriniz oldu. Macaristan sənayenin ümumiyyətlə vətəndaşların qaz təhsilatının tamamilə Rusiyada asılı olduğuna görə bu arədə dirəniş göstərməyə başladı. Yəni, daha doğrusu dirəniş göstərir də. Əlbəttə ki, bu böyük bir geriləmə deməkdir, amma buna baxmayan siyasi məqsədlər var. Artıq dünyanın fokuslandığı bir siyasi məqsəd var, bu da Rusiya faktorudur. Artıq alternativ enerji alışı mübadiləsi başlayıb. Yəni, bunun kondensat olunmuş şəkildə Avropaya idxal olunan mavi yanacağın, daha doğrusu maye yanacağın məsələsi həll olunur. Digər tərəfdən də bugünə qədər bu məsələlərin ləngiməsində Rusiyaya qarşı bu cür böyük bir aksiyanın, dünyanın apardığı siyasətin ləngiməsində səbəb Suriya məsələsi oldu. Yəqin ki, bu hər kəs üçün aydındır. Nəyə görə bu hadisələr çoxdan cərəyan edilməlidir, bu hadisələr çoxdan planlaşdırılmışdır. Lakin Suriyada baş verən hadisələr bu prosesi ləngitməli oldu. Belə ki, Ərəb neftinin Qətər qazılığında doğrusu Suriyada ərazisindən keçərək Avropaya ixrac olunması
Rusya neftine, Rusya gazına alternatif idi. Ona göre de Rusya'da, yani ki Rusya'nın, Suriye'nin, Suriye'de demeli bu mevcut iktidarın böyle muhafaza olunması, bakmayan ki böyle bir humanitar problemlere getirip çıkarttı. Ve bu yolla Putin hakimiyeti, bugünkü bu Rusya iktidarının hakimiyeti bugüne kadar kalması ve Rusya'nın mevcut hakimiyetinin devamiyeti yani bu sebepten başlıyor. Lakin artık Ukrayna faktörü müvafık olarak, Ukrayna faktörü bu layihanın yeniden, yeni formatta, yeni demeli, üsulla reallaştırılmasına şərait yarattı. Mən hesab eləmirəm ki, Rusya belə deyək, Rusiyanın neftindən, daha doğrusu qazından imtina etməyəcəklər, bunu eləyəcəklər və məcbur eləyəcəklər ki, Rusiyada bugünkü iqtidar alternativ siyasi addımlar atsın. Mənə görə bu yəni böyük faziələr doğurabilir. Elçin bəy, bir başqa məsələyə də cavab almaq istərdim. Yəqin məlumatınız var, bu günlərdə Samir Şərifov Maliyyə Naziri qeyd etdi ki, Azərbaycanda qazın qiyməti heç nədir digər ölkələrlə, xarici ölkələrlə müqayisədə. Siz bir iqtisadçı kimi necə düşünürsünüz? Həqiqətən də Azərbaycanda qazın qiyməti heç nədirmi? Bu... Mən sizdən xahiş edirəm, mənə bunu əvvəl izah edin görüm. Bu rəsmi deyilmiş sözümdür, yoxsa... Rəsmi deyilmiş sözdür, bəli. Bunu harada, kimin qarşısında... Hansısa bir tədbirdə mətbuatda geniş yayılı baxdıq. Valla, heç nədir. Əslində qalsın, biraz qeyri-etik səslənən bir şeydir. Qazın qiyməti heç nədir və bu artıq bizim enerji siyasətindən bağlı, Tarif Şurasının fəaliyyətindən bağlı məsələlərdir. Ki inkar edir, daha doğrusu pisləmək deməkdir. İkinci bir tərəfdən də qazın qiyməti qətiyyən heç nə deyil. Kifayət qədər bizdə qazın qiyməti yüksəkdir. Bunu biz digər o neft ölkələrlə müqayisə eləsək, bir qədər bu söz külməli, biraz da komik səslənmiş olar. Mən belə sevirəm, mən eşitməmişəm, ona görə də mənim yanaşmam bu cürdür. Çox sağ olun, Elçin bəy, təşəkkür edirəm. Sağ olun.